Gəlin deyək ki, əlinizdə həlledicici su və həll olanın isə içə bildiyimiz spirt və ya etanol olan bir məhlul var. Deməli, burdakı bizim məhlulumuzdur. Deyək ki, bunun 10 faizi spirtli içki olan etanoldur. Qalanının isə su olduğunu düşünəyik. Biz isə bundan 15, 20 və 30 faizli etanol məhlulunu necə ala biləcəyimizi araşdırırıq. Bunu necə edə bilərik? Belə ki, cavab etanol və suyun fərqli qaynama temperaturuna malik olduğu faktı altında yatır. Nümunə üçün etanolun qaynama temperaturu təxminən 78°C-dir. Suyun qaynama temperaturu isə 100°C-dir. Buna görə də etanol və sudan ibarət olan qarışığın qaynama temperaturu bu ikisi arasında bir şey olacaq. Bu məhlulu qızdırdığımızı təsəvvür edin. Bu zaman etanolun qaynama temperaturunu bir qədər aşacaq. Lakin suyun qaynama temperaturuna çatmamış məhlul qaynamağa başlayacaq və bu qaynadıqca etanolun qaynama temperaturu aşağı olduğu üçün buxar qarışığı daha çox 10 faizə etanoldan təşkil olunacaq və daha sonra əgər bu buxarı kondensasiya edə bilsəzsə tərkibindəki 10 faizdən daha çox etanol olan məhlul əldə edə bilərsiz. Bu tamamilə distillənin nə olduğunu göstərir. Belə ki, buna bənzər mexanizm ilə distillə edə bilərsiniz. İlk əvvəl Bu çətin görünə bilər, lakin sonra nəyin baş verdiyini tam anladığınızda bunun olduqca asan olduğunu görəcəksiniz. Bu tamamilə təsvir etdiyimiz kimidir. Deməli biz nə edə bilərik? Biz ilkin məhlulu buraya yerləşdirə bilərik və onu qızdırarıq. Çox vaxt onu yağ hamamında qızdıra bilərsiniz. O burada gördüyünüz sarı şeydir. Çünki yağ asanlıqla buxarlanmır və o istiliyi çox gözəl şəkildə ətrafa paylaya bilir. Sonra isə məhlulu qızdırdıqda o qaynayır. Yadda saxlayın. Məhlulun qaynama temperaturu 78 və 100 dərəcə C arasında olacaq. Siz əlbəttə ki, buxarlanan su molekullarına daras gələcəksiniz, lakin etanolun qaynama temperaturundan yüksək temperaturda siz daha yüksək buxarlanmış etanol molekulu nisbətinə sahib olacaqsınız və onlar buxar formasında olacaq. Və sonra o burdakı bu hissəciyə daxil ola bilər. Bu hissə isə mahiyyətçə kondensator adlanır. Belə ki, bəzən siz Buxardan ayrılmış su soyuq su elde edəcəksiniz. Onlar burdakı bu borunun, çox vaxt şüşə borunun ətrafında olacaqlar. Bəzən bunun əvəzinə onu soyuq hava ilə soyuda bilərsiniz, lakin burada borunun ətrafından soyuq su axır. O borunun içindəki əsl hava ilə qarışmır və sonra su borudan kənara axır. Lakin onun vəzifəsi borunun içərisindəki temperaturu azaltmaqdır. Və beləliklə su və etanoldan təşkil olunmuş buxarı təsəvvür edin. Lakin burada etanol buxarının nisbəti ilkin məhluldakı nisbətindən yüksək olacaq. O yenidən geri maye formaya kondensasiya olacaq. Və daha sonra bütün şeylər burada adlandırdığımız toplayıcı hissəyə doğru geri axacaq. Toplayıcı hissə çox soyuq, çox vaq, buz hamamı ilə əhatə olunaraq buxarlanmanı azaldır. Bunu nə qədər yaxşı etdiyinizdən əsl olaraq Buradakı nümunənin tərkibində ola bilərsə ki, 20% və ya 30% etanol var. Burada yenə də bura qədər qalxara, kondensasiya edib yenidən geri qaydan bir miqdar su olacaq. İndi siz etanolun daha saf nümunəsini almaq istəyirsizsə, bunu etməyə davam etməlisiz. Siz topladığınızı qaynama temperaturuna qədər qızdıraraq qaynata bilərsiniz. Bu məhlulda etanolun nisbəti ilkin məhluldakından yüksək olduğu üçün Dinamik temperaturu bir qədər aşağı olacaq və sonra siz bu prosesi təkrar-təkrar həyata keçirməlisiniz və hər dəfə bunu etdikcə siz etanolun saf və daha saf nümunəsini əldə edəcəksiniz. Bu çox yorucu olduğu üçün bunu etmək istəməyə bilərsiniz. Bu çox iş tələb edir və əslində bütün mexanizm boyunca çoxlu məhsul etkisinə yol verilir. Burada fransiyalı distillə adlanan başqa bir metod da var. Fransiyalı distillə eyni zamanda bir neçə buxarlanma və kondensasiya dövrələrinə sahib olmaqdır və burada çoxlu saf nümunələr əldə edilir. Kondensasiya dövrüyəsi zamanı bir neçə buxarlama prosesi əldə etmək üçün buxarı borudan bura ötürməlisiniz. Burada bir hissəsi kondensasiya edəcək. Kondensasiya olunacaq və onların bəziləri yenidən buxarlanacaq və bir qismi qira axacaq. Və buxarlananın fraksiyası ehtimal ki, daha aşağı qaynama nöqtəsinə malik olan distillə mayesinin daha yüksək nisbətinə sahib olacaqdır. Və bu sütunun içərisindəki kondensasiya və yenidən buxarlanmanın bir neçə dövrliyəsinə sahib ola bilərsiniz və sonda ehtimal ki, siz distillə olunan mayenin daha səf nümunəsinə malik ola bilərsiniz.